Qubada hərəkətdə olan yük avtomobilindən tonlarla alma yola dağılıb. Hadisə Quba-Xaçmaz yolunun Alekseyevka kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Türkmənistana ixraz məqsədi ilə qablaşdırılan 20 ton alma qəfildən yolun hərəkət hissəsinə dağılıb. Hadisə nəticəsində 10 tona yaxın alma məhv olub. İlkin versiya olaraq hadisəyə səbəb kimi avtomobilin yük yerinin örtü hissəsinin cırılması göstərilir. Hazırda faktla bağlı araşdırma aparılır.